Məşhur psixoloq İlham Mirzəyev hər şey daxil verilişində qonaq olub. Big Az xəbər verir ki, veriliş zamanı aparıcı Tarix Əliyev maraqlı faktın üstünü açıb. İlham Mirzəyev ilk dəfə mənim proqramıma qonaq gələndə efir bitəndən sonra baxıram ki, cibimə pul qoyub. Zəng vurmuşam ki, bu nə məsələdir? Mən hər efirimə qonaq gələn şəxsdən pul alsam, mənliyimi itirmiş olaram. O puldansa bir ətir alsaydım, daha gözəl olardı.